الحمد الثناء لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد اللهم صل على محمد وآل محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Esselamu Aleyküm ve Rahmetullah. Aleykümselam. Ağamız, Seyyidimiz, Mevlamız, başımızın tacı, kalplerimizin nuraniyyeti, İmam-ı Zamanın salamat olması, nazenin kalbinin bizlerden razı ve hoşnut olması, düşmənlərinin məhvi, zuhur və qiyamının təcilinə salavat hədiyyə elə. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Xudavənd-i Müteal gələn günlərimizi xeyr eləsin inşallah. İbadət, itaətlərimizi qəbul eləsin. Məhərrəm ayının ikinci günü tamamlandı. Xudavənd-i Müteal səfər ayının axırına qədər bizlərə lütf və inayət eləsin. Bu 2 ayın feyzindən binəsib olmayaq inşallah. Allah'ın veririk izzeti əzəmətinə, İmam Hüseyin əleyhissalam başda olmaqla yar-ı ənsarının nəzərini bizim özümüzün, ailəmizin və ümumən vilayətimizin üzərindən əskik eləməsin inşallah. Dualarımızın qəbulü üçün Peyğəmbər və Əhl-i Beytinə salavat hədiyyə elə. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Dünən bəhs oldu, ərz elədim ki, İmam Hüseyin əleyhissalam bu ilahi işini salıb ilin, yəni mənəvi təqvim ilinin əvvəl gününə, yəni ilin başlanğıcı ilə həm də ruhun başlanğıcı və ərz elədi ki, təqvim ili başlayanda insan özü üçün bir nizam qurar, bir proqramı qurar özü üçün, nəfsinin mühasibəsini yerinə yetirsin. Və dedi ki, İmam Hüseyin əleyhissalam bu işində qəsdi yalnız Allahdır. İnşallah bir neçə gündən sonra xas İmam Hüseyin əleyhissalamın özündən ərz elədim ki, bəhs eləyəcəyik, özündən danışarıq. Amma keçici bir formada ərz eləyim ki, İmam Hüseyin əleyhissalam Ağa Rasulullahın buyurduğu kimi ki, Ağa Rasulullah ömrünün sonunda buyurur, mən gedirəm, sizi tərk edirəm və aranızda 2 ağır əmanət qoyuram, biri Qur'andır, biri Əhl-i Beytim. Deməli, İmam Hüseyin əleyhissalamı Əhl-i Beytdən soruşmaq lazımdır. Nə Əhl-i Beytdən kənardan? İmam Hüseyin əleyhissalamı qeyri-məsumdan soruşsun, çün qeyri-məsumda günah var, üsyan var, xəta var, səhv var və nəfsinə aldanma var. Nəfsinə aldanmanın içində tamahı var və hərisliyi var, xəsisliyi var, həsədi var, paxıllığı var.
ona görə bəzi hissəni deyib, bəzi hissəni özünə çəkəcək. Amma İmam Hüseyn əleyhissalamı babası Peyğəmbərdən soruşsun, atası Əlidən soruşsun, qardaşı Həsəndən soruşsun, anası Fatimə-i Zəhra salamullahi əleyhadan soruşsun və digər özündən başqa 13 məsumdan soruşsun İmam Hüseyn əleyhissalamı, onda baxıb görərsən ki, Kərbəlada nə qovğa baş verib. Amma qeyri-məsumdan soruşsun ki, bu Hüseyn kimdir, o məlumatı ala bilməzsən. Elə qalarsan ki, bəli, bir əmi oğludur vuruşdular, bir ərəb idi vuruşdular, nə bilim, hakimiyyət üstündə idi vuruşdular, nədir bu ağlayırsınız filan. İnşallah yaxınlarda, sabaha bir günə mətləbi ora çatdırsam, inşallah ərz eləyəcəm ki, ağlamaq nədir? Bu müsibətdə ağlamaq nədir? Ağlamağın bir fəlsəfəsinə balaca işarə eləyərik. İmam Hüseyn əleyhissalam bu günləri daxil olub Kərbəlaya. Artıq Kərbəladadır. Dünən də ərz elədim, hör qabağın kəsdi və imamı göndərdi Kərbəla səmtinə, yol qoymadı. Ya sillə, ya zillə. Sillə yəni qılınc. Ya zilləti qəbul edəcəksən, sağ qalacaqsan, ya da qılıncla öldürüləcəksən. Başqa bir variant qoymadı İmam Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalam çatdı Kərbəlaya. Kərbəlada bir cümləsi var, o cümləni ərz edeyim. Əlbəttə yenə deyirəm, amma ey kaş fürsət olardı, imkan olardı, bu bəhsi ki dünən başlamışıq. Gələn il Məhərrəm ayının birinə qədər bəhs eləyə bilərdik. Hər gün söhbəti var, hər gün. Yəni bu dəstgahdır. Dəstgah nədir? Dəstgah odur bir zavodda, bir dəstgah qurarlar. O dəstgahın əvvəlindən axırına bir iş kamilən çıxmalıdır. Nə buraxırsan? Məsələn, əgər stəkan buraxırsansa dəstgahdan, o tərəfdən kamil çıxırsa deyərlər bu dəstgahdır. Əgər dəstgahda bir şey boltdan, qayqadan çatmazsa, deyərlər bu dəstgah kamil deyil. Biri-birlərini əvəzləyərlər, bu ona verər, o ona verər, o ona verər. Hərəsi dəstgahın bir işini görər və sonda nəticə etibarı ilə kamil istədiyin bir şey əldə olunar. İmam Hüseyn əleyhissalamın bu aşurası, buna deyirlər dəstgah. Demirlər, məsələn, bir qurum gəldi, belə elədi, bir qovm gəldi. Qovm deyəndə 72 ya 124 nəfər insandır. Kamilən 124 nəfər insan şəhid olub burada. Qarşısında 30 min insan və bunların xüsusiyyətləri nədir? Onların xüsusiyyətləri nədir? Onların qibləsi haradır? Bunların qibləsi haradır? Və bunları aparan hara aparır? Onları aparan hara aparır? Bunların hamısı ümumən gərək müzakirə olunsun. Bəli, İmam Hüseyn əleyhissalam çatdı Kərbəlaya, belə bir cümləsi var, buyurur, Allahümmə inni əuzu bikə minəl kərbi vəl bəla. İlahi, mən pənah aparıram sənə kərb və bəladan. Kərb bəla deməkdir, bəla da kərb deməkdir. Kərbəlan sözünün mənası bəla üstə gəl bəla deməkdir. Kərbələ bəla deməkdir. Kərbəla, kərb, bəla, yəni kərb, yəni bəla, onun axırındakı bəla da yəni bəla. Kərb bəla, yəni bəla üstə gəl bəla. İmam Hüseyn əleyhissalam buyurur ki, ilahi, mən pənah aparıram sənə, Allahümmə inni əuzu bikə minəl kərbi vəl bəla. Həm kərbidən pənah aparıram sənə, həm bəladan pənah aparıram sənə. Ha-huna minaxu rekabina. Buradır atlarımızın cilovunu mıxlanan yeri. Buradır. Deyirlər ki, İmam Hüseyn əleyhissalam yetişəndə ora soruşur. Yaşlılar olub, kimlər olub soruşub ki, bura haradır belə? Nəsə görür ki, münasibəti var. İçinin münasibəti var bu yerindən. Baxır ki, köhnədən də bir şey baş vermişdi, indi ərz eləyəcəyəm. Əmir-əl-Mömininin ki, yanındaydı İmam Hüseyn əleyhissalam, o qoşundaydı. Əmir-əl-Möminin Siffin müharibəsindən qaydanda ki, Kərbəladan keçirdi. Birdən deyirlər Əmir-əl-Möminin dayandı, hamısı dayandı. Əmir-əl-Möminin atı ilə biraz gəldi qabağa. Bir də dayandı, atdan düşdü, biraz da gəldi, torpağı getirdi, iylədi, öpdü.
Buyurdu hahuna. Hahuna yani bura. İmam Hüseyin aleyhisselam buyurur ki hahuna, bura. Buradır. Həzrəti Musa peyğəmbərin, dünən balaca işarə elədim ona. Həzrəti Musa peyğəmbərin həyatın Quranda tamamilə oxuyun. Sonra bir dənə o nəzərlə Kərbəlaya baxın. Aşuraya baxın. Görün nə uyğunluq gəlir. Təbuk müharibəsində Ağa Rasulullah Əmir əl-Mömininə buyurdu ki, sən məni ilə müharibəyə getməyəcəksən, sən qalırsan. Gördü ki, nəsə iş tapşırmır Əmir əl-Mömininə, atları belə elə, dəvəni belə filan. Əmir əl-Möminin nəsə nigaran idi. Dedi, ağacan bəs mən getmirəm. Bey dedi, yox, sən getmirsən. Sən qalırsan. Ağa, niyə getmirəm mən? Mən sənin yanında olum, sənsiz olmayayım filan. Dedi, yox, sən qalırsan. Gördü Əmir əl-Möminin nəsə narahatdır. Narahatdır, dedi, Əlican, sənin mənə mənzilün, məqamın Harunu Musaya məqamıdır. Buna mənzilət hədisi deyirlər. İlla bir fərqi var. Fərq odur, mən nəbiyəm, məndən sonra nəbi yoxdur, sən Allahın vəlisisən. Amma ki, Musadan sonra nəbi var idi, Harun ondan sonra yəni nəbi idi. Baxmayaraq ki, qardaşdılar. Burada Ağa Rasulullah tək Əmirəl-Mömini üçün demədi, Əli Harundur, mən Musayam. Tək onu demədi. Ünvandan birini göstərdi. Yəni 12-dən biri budur. Yəni 12 Harun var, biri budur. Necə Qədir-i Xummidə Əmirəl-Möminin əlin qalxızdı, Əmirəl-Möminin yəni əlini göstərmədi ki, dedi 12 başladı, onu deyirdi. O demədi Əli idi və qurtardı. Xeyr. Yəni bu 12 fikirlərinizdə var ha. Orada Yahudilər var idi və fikirlərinizdə var idi ya. Ay 12-dən xəbərdar olanlar. 12 başladı. Onu deyirdi. Deməli harda Musa gördün? Bütün Həzrəti Musanın hadisəsini Quranda oxudun. Gəl bir dənə Aşuraya gir. Bax gör orada nə qovğa var, nə dəstgah var orada. Həzrəti Musa bir cavan oğlanla çıxır səfərə. Allahla söhbəti var Həzrəti Musanın, o Quranda yoxdur. Allaha deyir ki, ilahi, görəsən bu aləmdə bir nəfər varmı ki, mən ondan öyrənim? Təkəbbürlük eləməyib, o peyğəmbərdir. Öyrənmək istəyir. Həm bilmək istəyir ki, özü ilə bərabər ya yuxarı var ya yox, bunu bilmək istəyir. Amma sual budur, ilahi, görəsən bir nəfər varmı ki, mən ondan öyrənim? Xudavənd Mütəal buyurdu ki, getir o cavanı, düş hərəkətə, nişanələrin verdi, düşdü hərəkətə. Gəldilər bir yerə çatdılar, sahil idi, dənizin qırağı, dayandılar, biraz dincəldilər, sonra yenə yola düşdülər. Gəldilər bir yerdə yenə narahat idilər, yorulmuşdular, oturdular. Dedi ki, cavana o balığı çıxart, yiyək, acımışıq, həm də yorulmuşuq. Biraz dincələk, tezdən yolumuzu davam eləyərik, oranı tapmağa, hahuna, oranı tapmağa. Dedi ki, balıq yoxdur ki. Həzrəti Musa buyurdu, necə balıq yoxdur? Bəs balıq var idi bizim xurcunumuzda. Dedi, yox, balıq yadva gəlir, sahildə əyləşmişdik. Dedi, bəli. Deyir, orada xurcunla dirildi, tullandı, suya getdi. Həzrəti Musa qalxdı ayağa, qayıtdı, gəldi həmən yerə, buyurdu, hahuna. Hahuna, yəni buradır. Hahuna. Hör, gəldi İmam Hüseyin əleyhissalama Aşura günü qoşulanda, hörrə dedi ki, hör, ikiləri dayanmışdı İmam Hüseyin ağayına, dedi, hör, hahuna, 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 yəni bura. Bura, hörrün yadına düşdü. Siffey müharibəsi ki, Əmirəl-Möminin orada demişdi, hahuna, buradır. Hətta Həzrəti Nuh, Həzrəti Adəm və s. bütün peyğəmbərlər deyirlər, Xudavənd Mütəal onların yolun salıb Kərbəlaya, hamısı deyib, hahuna, buradır. O iş burada baş verəcək. Ərəb
ərəblərdə ki, bu ərəb tarixidir, Məhərrəm ayı, dünən də ərz elədim ki, bu əmniyyət ayıdır, bu ayda haram iş olmaz. Hətta öldürmək, ölmək də belə nədir? İndi əcəl çatdı, olacaq. Amma qılınc söhbəti 4 ay var, bilirsiniz, 12 ayın içində. 4 ay haram aydır. Məhərrəm ayı, elə adı üstündədir, haram aydır. Məhərrəm ayında müharibə olmaz. Məsələn, gördünüz də bəzi yerlərdə elə indi də nədir? Haram ay başlayır, dayandı, amma ondan 3 ay qabaq ki, haram ayda nədir? Olmuşdu. Yəni eləmişdilər. Haram ayda müdaxilə eləmişdilər. Allahın qanunun sındırmışdılar. Allah lənət eləsin. Ərəblərin vaxtında da hətta deyirdilər ki, Məhərrəm ayında, o 4 ayda ölüm-itim olmaz. Yenə deyirəm, ölüm-itim əcəli demirəm. Yəni 60 gün adam ölməyəcək. Yox, öləcək. Amma qılınc olmaz, müharibə olmaz. Sakitçilik olmalıdır. Bu sakitçiliyin mənası nədir? Yəni hər kəsən çəkilir, öz yerinə dincəlir. Və dincələndə öz nöqsanlarını aradan aparır. Məhərrəm ayında İmam Hüseyn əleyhissalam buyurur ki, çəkilin arxaya, öz nöqsanlarınıza baxın. Yəni dünəndən başlayıb da o nöqsana baxmaq. Bu günləri biz nöqsanlarımıza baxmalıyıq. Baxaq arxaya görə ki, mən Zilhiccədə nə etmişdim, Zilqədədə nə etmişdim, Şəvvalda nə etmişdim, Ramazan mübarəkdir arxaya. Arxaya gedək, baxaq, o ki müharibədə, fiziki müharibədə dala çəkilib nöqsanlara baxırlar, bu ayda əmniyyət ayıdır. Görək insan çəkilsin dala, ruhunun nöqsanlarına baxsın, nəfsinin nöqsanlarına baxsın, içində olan nöqsanlara baxsın. Yaddan çıxmış şeylər var, unudulmuş şeylər var. O yaddan çıxmış və unudulmuş şeyləri həll eləsin. İmam Hüseyn əleyhissalamın işlərindən biri də unudulmuş əxlaqi keyfiyyətləri üzə çıxartmaqdır. Ərz eləyəcəm onu. Deməli, Məhərrəm ayı təkcə zahiri hüzn ayı deyil. Bəlkə qeyd eləyib böyüklər hamısı deyirlər ki, məktəbdir. Hüzn məktəbi deyil. Məktəbdir. Məktəbdir deyəndə, yenə ərz eləyirəm, Qur'an-ı Kərimdən gedə Kərbəlaya, belə başa düşməyəcək biz Kərbəlanı. Mən nə bilim Kərbəla nədir? Bunu insan başa düşmür. Amma Qur'anı oxuyub Kərbəlaya getsin, məsələn, Kəhf surəsinə baxıb Kərbəlaya getsin, Yasin surəsini oxusun, Kərbəlaya getsin, onda daha yaxşı başa düşərsən İmam Hüseyn əleyhissalamın kəsik başının nizədə hərəkətinə. O da Qur'an oxuya-oxuya. O hərəkəti daha yaxşı başa düşərsən. Belə başa düşmək olmur Kərbəlanı. Kərbəlanı başa düşmək üçün mərhələlər var. O mərhələləri keçmək lazımdır. İmam Zaman əleyhissalamın Kərbəlaya baxışı ilə, böyük şəxsiyyətlərin Kərbəlaya baxışı ilə, müctəhidlərin Kərbəlaya baxışı ilə, təqlid edənlərin bəzilərinin Kərbəlaya baxışı ilə, bəzi alimlərin Kərbəlaya baxışı ilə, bəzi müsəlmanların Kərbəlaya baxışı ilə, qeyri-müsəlmanların içində müvəhhid olanların Kərbəlaya baxışı ilə, kafir müşriklərin Kərbəlaya baxışı. Bunlar hamısı fərqli-fərqlidir. Eyni deyil. Sən elə bilirsən ki, məsələn, Əllamə Təbatəbai Kərbəlaya baxır, Fəxri Razi də Kərbəlaya baxır, xəbərdardılar. Bunların baxışları eynidir. Bunların baxışları eyni deyil. Əllamə Təbatəbai bir başqa cür baxır. Əllamə Təbatəbai deyirlər ki, hədis görəndə, hədis oxuyurdu, tələbələr nəql edirlər, deyir ki, hədisi oxuyanda birinci öpərdi hədisi, sonra oxuyardı. Soruşurdular ki, ağa bu nədir? Deyir, bu imamın ağzından çıxan sözdür, o gərək öpülə. Onun baxışı ilə Fəxri Razinin baxışı ki, soruşurlar bəziləri, məsələn, Tədir Xummidən və s. digər tarixi məsələlərdən Fəxri Razi bir başqa cür yanaşması var. Da mən istəmirəm deyəm.
O yanaşma hansı yanaşmadır ki bu günləri onun kitablarından istifadə eləyib bəzi yoldan keçənlər gəldilər, töhmət və iftira atdılar Aşuraya, Kərbəlaya. Onun kitabından istifadə elədilər. Əgər yazmasaydı onlar, bu günləri bunlar ondan istifadə edə bilməzdilər. Böyle qalardılar Quranda və qalardılar Əhl-i Beytdə, Quranla Əhl-i Beyti yanaşı bilərdilər, qalmadılar. Çün qoymadılar. Onlar qoysaydı, bunlar orada qalardılar. Deməli, Məhərrəm ayı haram aydı və orada bir dövran var, dövran sülh dövranıdır. Ki deyirlər, Kərbəla hüzün və qəm-qüssə ağlamaq məktəbi deyil. Əslində bu məktəbdir, özdə mənəvi məktəb. İstəsən baş vurasan bura, burada izzəti, şərəfi, ədaləti, insan iradəsin, mehribançılığı və ən əsası iki şeydir: fədakarlıq və vəfadarlıq. Bir il danışmaq olar Kərbəlada baş verən. Kərbəla nədir? Neçə gün olub Kərbəla? Gün olmayıb ki. Saat. Kərbəla gün olmayıb. 18 saat sübhdən axşama 18 saat baş verib Kərbəla. Bu gün heç olmayıb. Amma bu 18 saatin içində ilahi nələr baş verib ki, hələ iki xüsusiyyəti ərz edirəm. Fədakarlıq və vəfadarlıq. Bir il söhbəti var. Ancaq bu ikisinin. Hələ şücaəti demirəm. Hələ imama mərifəti demirəm. Hələ namaz qılan, 70 il, 80 il namaz qılan, arxasını çevirə İmam Hüseynə çıxa gedə. Amma bir ömr nəsrani ola, xaçpərəst ola, anası da xaçpərəst ola, özü də xaçpərəst ola, gəlin də xaçpərəst ola, bir həftə Kərbəladan qabaq, yəni bugündən bir həftə qabaq, üzü İmam Hüseynə ola, yəni qibləyə ola. Bayaq orada ərz elədim ki, qeyri-müsəlman müvəhhid. Onu dedim. Ümmü Vəhəbdir, Vəhəbdir, gəlindir. Bunlar qeyri-müsəlman idi, amma müvəhhid idi. Qeyri-müsəlmanın da içində müvəhhid var, tohidçi var. Onlar həqiqi İncilə inananlardır. Onlar həqiqi Torata inananlardır. Onlar qalıblar sabit. Müvəhhiddilər, tək Allahlıdırlar. Onlar Həzrəti Məryəm salamullahi əleyhə Allah demirlər. Onlar Həzrəti İsa'ya Allah demirlər, Allahın oğlu demirlər. Onlar deyirlər ki, Həzrəti Məryəmdir, Həzrəti İsa'dır bunlar, salamullahi əleyhimə. Bunlar məxluqdular. Xaliq yeganədir, təkdir. Onlar müvəhhiddir. Düzdür, keçməyiblər Həzrəti Rasulullaha. Amma orada müvəhhiddilər. Onlar da müvəhhid idi. Vəhəb necə qayıtdı? Vəhəbin anası necə qayıtdı? İmam Hüseyn əleyhissalam. İndi ümumi məsələləri ərz edirəm, xüsusuna keçəcəyik ki, İmam Hüseyn əleyhissalamın hərəkatı ictimai hərəkatdır. Egoistlikdən çıxmaq lazımdır. Fərdçilikdən çıxmaq lazımdır. İnsan fərdçilikdən çıxdı, ictimai məxluq oldu, o Hüseyncidir. Ona deyirlər Hüseynci. Biladım fərdçidir. Fərdçi yəni egoist. Mənimdir. Mənəm. Mən elədim, mən getdim. Mən apardım. Mən tikdim, mən söktüm. Mən. Egoistdir də bu. Ancaq özü var, başqa heç nə yoxdur. Amma İmam Hüseyn əleyhissalam buyurdu ki, mən bir iş görürəm. Əgər birdən siz qəbul eləyə bilsəz, mərifətiniz olsa, kaş ola mərifət. Qəlb ətdəndir, yumşaqdır, daşdan yumşaqdır. Xudavənd Mütəala Bəqərə surəsində buyurur ki, bunlar qəsiyyül qəlbidir. Onların qəlbləri daşlaşıb. Dalıcan buyurur ki, daşlar var, içindən su gəlir. Daşlar var, içindən su keçir. İnficar. Həzrəti Musa əla nəbiyyinə və aleyhi və aleyhissalam əsanı vuran kimi daşın içindən su çıxdı. Buyurur Xudavənd Mütəala, daşlar var, oradan inficar olur, su çıxır.
Amma qəlblər var, qəsəy qəlbidir. Başa düşmür? İmam Zeynalabdin ağa buyurdu, Yezid məluna. Lanet olsun. Amin. Buyurdu ki, Yezid, mənə Hüseynə don giyindirə bilərsən. 58 yaşı var idi. Əbəlfəzlə don giyindirə bilərsən. 35 yaşı var idi. Qasimə don giyindirə bilərsən. 15 yaşı var idi. Əli Əkbərə don giyindirə bilərsən. 18 yaşı var idi. Əli Əsqərə nə deyəcəksən? Əli Əsqərə nə deyəcəksən? 6 aylıq körpə idi. Ona nə deyəcəksən? O nə etmişdi sənə? O hansı cinayət eləmişdi, onu öldürdün? Bunları ki, başa düşdüm, nəsə deyə bilərsən, yaşına görə, boynuna bir cinayət qoya bilərsən. Əli Əsqərə nə deyəcəksən? O hansı cinayət etmişdi? Ki, İmam Hüseyin əleyhissalam elə pak, heç mərifət olsaydı, kaş mərifət olsaydı, qəlb düşünsəydi, İmam Hüseyin əleyhissalam buyurur ki, mən sizi elə bir yerə aparacağam. O yeri Xudavənd-i Mütəal dünya üçün xəlq etməyib. Mən sizi ora aparacağam. Yəni o yeri burada bərpa edəcəyəm. O yeri mən burada bərpa edəcəyəm. Baxın, İmam Rıza əleyhissalamın hərəminə, İmam Rıza əleyhissalam balaca bir yerdir, balaca deyir, hektarla böyük. Amma belə deyirəm də, yəni yer kürrəsində bir məkandır İmam Rıza əleyhissalamın ziyarətgahının ətrafı. Bir dəfə düşündü ki, bu nə məsələdir bu? Birdən Xudavənd Mütəal lütf elədi bir məlumat. Buyurur ki, insanlar əgər imamlara hə desəydilər, biz ümumi kürəni belə eləyərdik. Ümumi kürəni belə eləyərdik. 4000 rəsmi işçisi maaş alır. 16.000 qeyri-rəsmi işçisi. Cəmaət növbəyə süpürgə qoyub. Ki, bu günləri süpürülsün, o süpürgəni mənə versinlər. 16.000 qeyri-rəsmi növbəyə yazılıb ki, orada işləsinlər. Nazirlər. İmam Rıza əleyhissalamın bazarı, İmam Rıza əleyhissalamın xəstəxanası, bütün işçilər havayı. Hamısı havayı, İmam Rıza əleyhissalam işçilərə. İmam Rıza əleyhissalamın xidmətindədir hamısı. İmam Rıza deyir ki, birdən əgər hə desəydiniz bizə, Rəsulullahın dininə hə desəydiniz, biz kürəni belə eləyərdik. Əmir əl-Möminin o balacasını demişdi də, Siffin müharibəsindən qaydanda Fəratın kənarında dedi, eyvay, qalsaydınız Rəsulullahın dinində sabit, mən bu çaydan evimizə nur çəkərdim. Təsəvvür edirsən, su elektrik stansiyası 1450 il bundan qabaq olacaqdı. 1450 il bundan qabaq su elektrik stansiyası olacaqdı. Və gör indi 1450 ildən sonra nələr olacaqdı? Bu indi oldu. İndi oldu, üzr istəyirəm bu kəlməyə görə, zəhrimara qalsın oldu. Bilsən niyə? Çünki əhlinin əlində olmadı. Əhlinin əlində olsaydı, insanlar bu tokdan ölməzdilər, bu elektrikdən ölməzdilər. Əhlinin əlində olmadı. Cabir ibn Həyyan, İmam Sadiq əleyhissalam kimyanın hər tərəfini öyrətdi ona. Cabir ibn Həyyana. Cabir 1350 il bundan qabaq İmam Sadiq əleyhissalamla kimyanı öyrənmişdi. Birdən atomu versəydi 1350 il bundan qabaq atom olacaqdı. Niyə vermədi? Əxlaqı qoymadı. Mənəviyyatı qoymadı. Çünki əhlindən çıxacaq. Əhlindən çıxanda belə olur. Əhlindən çıxan. Gərək əhlinin əlində olur. İmam Rıza əleyhissalam buyurur ki, əgər hə desəydiniz, orada sabit qalsaydınız, biz kürəni belə eləyərdik. Havayı balnesi olacaqdı, xəstəxana olacaqdı, hər şey havayı olacaqdı. Nə edirdim? Allah, İmam Hüseyin ağa buyurur ki, Allah o şey ki, dünya üçün xəlq etməyib, biz onu dünyaya götürərdik. Yəni, dünyanı cənnət eləyərdik biz. Amma Allah bura üçün xəlq etməyib, onu. Cənnət dünya üçün yer kürəsinin üstündə olmur. Onun öz yeri var, xəlq olub, məxluqdur artıq. Amma İmam Hüseyin ağa buyurur ki, əgər hə desəydiniz, biz onu bura dartıb götürərdik. Yəni, yer kürəsini də cənnət eləyərdik.
Hə demədiniz ki. Hə demədiniz. Biz dedik, hə siz öldürdünüz. Siz öldürdünüz. Əlinin başına qılıncı vuranda ədalətin başına vurdunuz. Həsənin ciyərlərini zəhərlə doğrayıb sininin içinə tökəndə, ağzından çölə tökəndə siz əslində həqiqi gözəlliyi məhv elədiniz. İmam Hüseyn ağanı şəhid eləyəndə Kərbəlada əslində haqqın özünə qılınc vurdunuz. Haqqın, nə Hüseynin. İmam Hüseyn əleyhissalam orada bir timsaldır, bir misaldır. Amma bunlar baxmadılar ki. Deməli, izzət, şərəf, ədalət, insani iradə və sair kimi sifətlər və xüsusən ərz elədim, fədakarlıq və vəfadarlıq üzə çıxacaqdır. Biraz vaxtım var, onu da deyim. Aşuranın bizə mənəvi və əxlaqi xəbərləri. Yəni, Aşuraya, Kərbəlaya bir eynəyimizi çıxartaq, mənəvi və əxlaqi bir eynək taxaq, baxaq, oyla baxaq. Ona görə ərz elədim bayaq o mərhələləri ki, Ayətullah Bəhcətin, Seydəli Qazinin və s. Məhəmməd Təqi Cəfərin ki, dünən qoymuşduq biz, Məhəmməd Təqi Cəfəri buyurur ki, İmam Hüseyn əleyhissalam nicat gəmisidir. Hamısımız bilirik də, gəmi üçün nə lazımdır? Dərya lazımdır. Məhəmməd Təqi Cəfəri ustad, Arif-i Kamil buyurur ki, bu elə bir gəmidir ki, bunun üzməci üçün dərya lazım deyil, bir qətrə yaş lazımdır. Bir qətrə göz yaşı bəs eləyir, bu gəmi üzsün. Lazım deyil dərya. Dəryaya bu insanın düzəltdiyi gəmiyə lazımdır dərya. Amma İmam Hüseyn əleyhissalam nicat gəmisidir. İnsan necə nicat tapa bilər? Gözündən yaş gəlsin. Nə üçün? Şirin göz yaşı, şor yox. İstisərin yox, şirin. Elə ki gözündən şirin göz yaşı çıxdı, onda sən həqiqətə vəsl olacaqsan, çatacaqsan ora. Deməli, Aşura və Kərbəla, İmam Hüseyn əleyhissalamın bu dəstgahı bizə birinci şey ki verir, o budur. İki şey ərz edəcəm. Nəfslə cihad. Nəfsünlə cihad elə. Əmir əl-Möminin buyurdu ki, pəhləvan o deyil ki, ringdə kimisə kürəgin yerə vurar. Pəhləvan odur ki, nəfsinin kürəgin yerə vurar. Əsl həqiqət budur. Cihad-ı əkbər. Ola bilər insan əsir düşər şeytana. Amma narahat olma. Ona söz vermə. İki şey baş verəcək. Ya səni şəhid edəcək, ya da sən onu öldürəcəksən. Əsir düşdün şeytana, narahat olma. Heç narahat olma. Allah səninlədir. Çün şeytana əsir düşmüsən, şeytana heç bir söz verməmsən, ya öldürəcək səni, öldürdü, şəhid olacaqsan, ya sən onu öldürdün, o bizim işimizdir, ya sən onu öldürəcəksən, o da Hüseyin ibn Əli'dir. O məsumdur ki, onlar iblisi öldürüblər. Rasulullah buyurdu ki, hamısının iblisi var. Dedilər, ya Rasulallah, sənin də? Dedi, bəli, mənim də ayrıcı iblisim var. Təəccüb eləyəndə Rasulullah buyurdu ki, və lakin amənət bi, o mənə iman götürüb. Mən onu idarə eləyirəm. Mən onu deyirəm, çəkil o yana, get bir yana. Mən onu qulluq istəyirəm ondan, belə deyək. Və o mənim qulluğumdadır. Yəni o mənim nəfsim yoxdur ki, mənim nəfsimlə məni neynəsin, aldatsın. İblis insanı ağlı ilə aldada bilməz, mümkün deyil. Xudavənd-i Mütəal ağlın vasitəsilə insanı aldatmağa iblisə yol verməyib. Yalnız nəfslə gələ bilər. Nəfsi kontrolda saxladın, da sən aldada bilməz ki. Amma məsumlar hamısı iblisin belin yerə vurublar. Məhv eliblər və lakin amənət bi. Buyurur ki, mənə iman götürüb.
İmam Hüseyn əleyhissalamın Mədinədən ta Kərbəlaya hərəkəti cəmiyyəti islah etmək idi. İnsan gərək özünü islah etsin ki, digərini də islah etsin. Sən namaz qılmayandan sonra, ay cəmaat namaz qılın. Sən namaz qılmayandan sonra, ay cəmaat namaz qılın sözü nədir? Sən oruç tutmayandan sonra, ay cəmaat oruç tutun sözü nədir? Sən Allahla rabitən olmadı, ay cəmaat Allahla rabitəli olun, əlaqəyə girin. Nə mənası var? Heç bir mənası yoxdur. İmam Hüseyn əleyhissalam buyurur ki, egoistlikdən çıxın, girin elə bir yerə, ictimailiyə girin və ictimailiyə girdiniz, Allah Taala'nın yardımları sizinlədir. Amma o adam ki, çəkdi özünə, Allah ona kömək olmayacaq. Allah gedib monopolistə kömək eləməz ki, fərdçi yığı özünə. Allah Taala qərardır ki, 2 ambar var. Məsələn, yapışıqlı 2 dənə ambar var. Biri xums verir, biri vermir. İndi burada qərardır ki, ikisindən biri yana. İkisindən biri yana. Qərardır ki, ikisindən biri yana. İndi Allah gəlib bu xums verənin ambarını yandıra verməyən ambarını saxlaya ki, Allahın ədaləti sual altına gedər. 2 ambar da ağzına qədər dolu. İkisi də dolu. Özdə eyni şey. Eyni şey. Deyək ki, ikisindən biri yanmalıdır. Biri niyyət edib ki, 6 ay saxlayacağam, bahalaşsın sonra satacağam. Biri də qərar verib ki, bazar qiymətindən aşağı sabahdan satacağam. Qərardır ikisindən biri yansın. Əgər ikincisi yansın ki, Allahın ədaləti sual altına gedər. O birinci yanmalıdır. O saxlayır ki, deyir saxlayacağam 6 ay, bahalaşsın sonra satacağam. İndi Allah onu yandırmaya gələ, bunu yandırar ki, bu qərar verib səhər paylayacağam, özü də bazar qiymətindən aşağı qoy insanlar istifadə eləsinlər. Bu ikinci yansa ki, Allahın ədaləti sual altına gedər. Allah hansını saxlayar? Sizcə? Bu 2 misaldan xumus verən kim saxlayar? Bir də səhər niyyət edir ki, paylayacağam bazar qiymətindən aşağı insanlara. Allah onu saxlayar, kömək eləyər ona. Bu birisiləri neyniyər? Yandırar. Əgər Allah o 2 dənədən birini yandırsa ki, Allahın ədaləti sual altındadır. Məlum deyil. Bu özünüz deyirsiniz. Mən arxasını getmirəm onun. Yəni, özünüz təsdiqləyirsiniz mən deyəni. Bəs. İkinci məsələ, Kərbəlada mənəvi və əxlaqi xəbərdir ki, insan Aşuradan, Kərbeladan öyrənməlidir. Ərz elədim, fədakarlıq və vəfadarlıq. Fədakar və vəfadar. Bu ən üstün, kamil forması Əbəlfəz ağada idi. Ki, İmam Hüseyn əleyhissalamın yarı ənsarıdır. Nə yarı ənsarı? Cani. Qolların verir, doymur. Təsəvvür edirsən? Ayaqların verir, doymur. Bütün əzalar tökülüb, Əllamə Şuşdəri nəql eləyir. Deyir, İmam Əbəlfəz ağa ki, Fərad tərəfə düşmüşdü, suyu götürdü gələ, orada doğradılar. Hər qolu bir yerdə daxil. Gedəndə indi Kərbəlada qoyublar, o pul üçün qoyublar onu əsas. Yığışdırılsa daha yaxşı olar. Kərbəlaya getdiniz, Kərbəlaya. Kərbəlada 4 dənə baxılmalı şey var. Başqa heç yerə getmiyor. 4 dənə. İmam Hüseyn əleyhissalamın hərəmidir, Əbəlfəz ağanın hərəmidir, xanım Zeynəbin tellidir, bir də xeyməgah. Xeyməgah da sonradır. Əsas 3 dənə. Əbəlfəz ağa, İmam Hüseyn ağa, bir də telli Zeynəbiyyə. Kərbəlada 3 dənə ziyarətgah var. Başqa heç birinə gedib vaxtınızı israf eləməyin. Yoruldun, 2 hərəm arasında otur. Yoruldun, hərəm telli Zeynəbiyyə arasında otur. Yoruldun, içlərində otur. Yoruldun, 2 hərəm arasında hərəkət elə. Başqa heç bir yerə getmə. Vaxtını israf etmə. Ay şir belə gəldi, ay aslan belə getdi, ay şirin məqamı filan. Bunların hamısını qoyun qırağa.
Heç nə yoxdur orada. Bizim böyük ağamız da deyib, ona paralel, ondan aşağı bütün alimlərimiz hamısı deyib, tapşırıblar bizə. Seyyidul Arifindən bu yana hamısı tapşırıb bizə ki, getməyin başqa yerə. Nə var, hamısı buradadır. Diqqətli ol. Əgər burada almayacaqsansa, da bu şir məqamıdır filandır, orada sən heç nə ala bilməz. Burada ala bilməyən, İmam Hüseyndən ala bilməyən, Əbəlfəz ağadan ala bilməyən, xanım Zeynəb salamullah əleyhadan ala bilməyən gedib şir məqamından alacaq. Heyvan məqamından yeb alacaqsan. Əsas məsələ buradadır. O, üzr istəyirəm, daha indi desəm öldürərlər, deməsəm ölərəm babətindən deyim ki, Kərbəla əlbəttə bəzi Kərbəla zəvvar başçıları menyu yazırlar. Menyu, kimin menyusunda çox şey oldu. İnsanlar qaçsın ora, bunu ilə getsinlər Kərbəla ki, bu 25 dənə yerə aparır. O birisi tezə bir dənə yer kəşf verir, bu 26 olsun. Dilərə o ilə geçəcəm, 26 dənə yerə aparır. Biri gedir 27 elə. Beləçiyini eləyiblər ki, yalan şeyləri çıxartıb, menyunu çoxaldıblar pul qazanmaq üçün. Bizim müştəhidlərimiz də deyir ki, belə bir şey yoxdur Kərbəlada. Kərbəlada İmam Hüseyn ağa, Əbəlfəz ağa, Telli Zeynəbiyyə. Bir də xeyməgəha gedərsən, bir diqqətin yönələr həmən o xeyməyə. Amma qalan 3 dənə yerdir. Buradan kənara çıxmıyın. Əbəlfəz ağa, o qollar ki deyirlər, Fəraddan gəldi, 2 qolu düşdü, sonra düşdüyü yerdə ayaqlarını kesmişdilər. Əzalarını verdikcə İmam Hüseyn əleyhissalama doymurdu əza verməkdən. Biz bir tükümüzü qoruyuruq. Bir tükümüzü. Adam var, acı 50 min, 100 min, 200 min qoyub başına ki, bir dənə tükü tökülməsin. Bir tükü qoruyan adam İmam Zaman ağanın vaxtında Hüseyn Əbəlfəz roluna girə bilər. Dünyada bir desələr ki, bir teatrdır, səxavətə desələr ki, sən də Hüseynin cildinə girəcəksən roluna, mən girmərəm. Görürsən, yoxdur. Əhl-i Beytin cildində bir adam yoxdur. Kimdə ora gedə girə, sonra həyatı başqa cür ola və məsumi o ubuhətdən, heybətdən, heykəldən nədir? Aşağı salacaq. Bunlar belədir. Bayaq Ümmü Vəhəbdən bir dənə işarə vurmuşdum, o dediyim qutardım. İmam Hüseyn əleyhissalam imamət baxışı ilə baxdı ki, bu 3 nəfər, gəlin, qaynana, oğul, bəy. Bu 3-ü necə qayda bilər? İmamət elmi ilə baxdı. O yolda ki, gəlirdilər Kərbəlaya tərəf, bir yerdə dayanmışdılar. Vəhəb də xeyməsini qurmuşdu dincəlməyə. İmam Hüseyn əleyhissalam çıxdı xeyməsindən, nizəni götürdü, gəldi. Əslində orada nizə lazım deyil ki. Hamısı əyləşiblər. Məsələn, deyək, 200 metr xeymələrin məsafəsi. Amma İmam Hüseyn əleyhissalam nizəni götürdü. Nizəni götürdü, gəldi xeyməyə. Xeyməyə çatmamış, məsələn 1-2 metr, nizəni vurdu yerə, qapının ağzına. Sonra bayırdan çağırdı, kim var xeymədə? Xanım cavab verdi, Vəhəbin anası. Dedi, bəli. Dedi, üstün münasibdir, mən daxil olum. Giyimin münasibdir, mən daxil olum içəri. Niyə münasib deyildi, münasib oldu artıq? İmam Hüseyn əleyhissalam girdi içəri. Nə danışıblar orada? Söhbət yoxdur. Züheyr kimi ki deyəcək. Nə söhbət var orada? Yoxdur. Bir dənə bu cümlə var orada. Deyir, Vəhəb hardadır? Bu yazılıb. Vəhəb hardadır? Dedi, Vəhəb gedib, birazdan gələr. Dedi, gəldi, deyərsən, görsün məni. İmam Hüseyn əleyhissalam çıxdı, getdi öz xeyməsinə. Çıxanda ana dalaycan. Hələ xaçpərəstdirlər. Ana dalaycan çıxanda İmam Hüseyn əleyhissalam nizəni çıxartdı ki, geçsin. Nizəni çıxartanda su püskürdü nizənin altından. Dedim, axı, imamdır,
bilir bu hikmətlə qayıtmalıdır. Sözlə, yəni nəzəri, dildən çıxan sözlə praktik əməli İmam Hüseyn əleyhissalam Vəhəbin xeyməsinin ağzında cəm elədi bir yerə. Bir kəramət elədi. Bu da baxdı ki, yox, belə adam deyil. Nizəni çıxartırsan, su çıxır. Saudiyyədə, bu Ərəbistanda, bu nə su? Vəhəb gəldi dedi ki, qəribi İgər. Qəribi İgər. Bir nəfər gəlmişdi. Dedi, Əlinin oğlu Hüseynəm. Oğlum, qəribə adam idi. Çox qəribə adam idi. Nizəni də belə çıxartdı, altından su çıxdı. Nə dedi? Deyir, heç nə. Dedi ki, Vəhəbə deyil, mənə görsün. Mənə görsün. Çıxdı, getdi, İmam Hüseyn ağanı gördü. Da nə danışıblar, nə deyir? Yoxdur, oldu müsəlman, mömin, kamil insan, arif və şəhid. Amma həmən ətrafda gecə namazından əl çəkməyənlər, səccadədən başlarını qalxızmayanlar çevrilib getdilər. Elhamdülillahi Rabbil aləmin. Peyğəmbər və əhl-i beytinə səlavat edəyilə. Allahumma salli ala Muhammad.